Salam, hörmətli tələbələrimiz. Bu günləri biz dövlət qulluğunun fənnin tədrisinə başlayırıq. Növbəti mühazirə mətnimiz Azərbaycan Respublikasının dövlət rəmzləridir. Planımız Azərbaycan Respublikası Konstitusiyası, dövlət bayrağı, Azərbaycan Respublikasının dövlət gerbi, Azərbaycan Respublikasının dövlət himnidir. Azərbaycan Respublikası Konstitusiyasına başlamamışdan öncə biz beynəlxalq təcrübə mühazirə mətnini keçdik və orada Fransa, Almanya, İngiltərə, Amerika Birləşmiş Ştatları və Kanadanın konstitusiyası haqqında geniş məlumat verdik və dərsimizin sonunda izah elədik ki, Azərbaycan Respublikasının konstitusiyasını isə gələn dərslərimizdə tanış olacaq. Azərbaycan xalqı özünün çox əsrli dövlətçilik ənənələrini davam etdirərək Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktında əks olunan prinsiplərə əsas götürərək bütün cəmiyyətin hər kəsin firavanlığını təmin edilməsi arzulayaraq ədalətinin, azadlığını və təhlükəsizliyinin bərqərar edilməsini istəyərək keçmiş, indiki və gələcək nəsillərin qarşısında öz məsuliyyətini anlayaraq suveren hüququndan istifadə edərək təntənəli sürətdə aşağıdakı niyyətlərini bəyan edir. Azərbaycan dövləti müstəqilliyinin suverenliyi və ərazi bütövlüyünü qorumaq. Konstitusiya çərçivəsində demokratik quruluşa təminat vermək. Vətəndaş cəmiyyətinin bərqərar edilməsinə nail olmaq. Xalqın rifasının ifadəsi kimi qanuni aliliyini təmin edən hüquqi dünyavi dövlət qurmaq. Ədalətli iqtisadi və sosial qaydalara uyğun olaraq hamının layiqli həyat səviyyəsini təmin etmək. Azərbaycan Respublikası Konstitusiyası ümumi bəşər dəyərlərə sadiq olaraq bütün dünya xalqları ilə dostluq, sülh və əmrəmanlıq şəraitində yaşamaq və bu məqsədlə qarışıqlı fəaliyyət göstərmək. Yuxarıda sadalanan ülvi niyyətlərə ümumi xalq səs verməsi referendum yolu ilə bu konstitusiya da qəbul edilir. Ötən 24 ildə ölkəmizin sürətli inkişaf nəticəsində yeni dövrün tələblərini yaratdığı zəruriyyətlə əlaqədar Azərbaycan Konstitusiyasına bir neçə dəfə əhəmiyyətli dəyişikliklər və əlavələr edilibdir. 2002-ci il avqustun 24-də referendum yolu ilə Konstitusiyanın 24 maddəsində 29 əlavə və dəyişikliklər. 2009-cu il martın 18-də isə 25 maddiyə 30-dan artıq əlavə və dəyişikliklər olmuşdur. Bu dəyişikliklər Azərbaycan dövlətinin sosial-iqtisadi bazasının daha da güclənməsindən, vətəndaşların hüquq və azadlıqlarına daha etibarlı təminat verməsindən, sosial dövlət prinsiplərini təsbit etmək imkanlarını daha da genişləndirməsindən irəli gəlirdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təşəbbüsü ilə 2016-cı il sentyabrın 26-sında keçirilmiş referendumla Konstitusiyanın 3-cü dəfə əlavələr və dəyişikliklər edilir. Konstitusiyanın 29 maddəsinə edilən 41 əlavə və dəyişikliklər müxtəlif sahələri əhatə etməklə ali dövlət hakimiyyəti, məhkəmə hakimiyyəti orqanlarına və bələdiyyələrin işinin təkmilləşdirilməsinə, insan hüquq və azadlıqların daha səmərəli təmin edilməsinə, hüquq və azadlıqların müdafiəsində dövlət və bələdiyyələrin məsuliyyətinin artırılmasına yönəldilir. Beləliklə, Azərbaycan Respublikası Konstitusiyasına edilən əlavə və dəyişikliklər nəticəsində
əsas qanunumuzu daha da təkmilləşdirərək yeni dövrün tələblərinə uyğunlaşdırıb. Dövlətin əsasları Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi, unitar respublikadır. Azərbaycan Respublikasında dövlət hakimiyyətinin daxili məsələlərdə yalnız hüquqla, xarici məsələlərdə isə yalnız Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdən irəli gələn müddalarla məhdudlaşır. İnsan və vətəndaş hüquqları və azadlıqlarının Azərbaycan Respublikası vətəndaşlarına layiqli həyat səviyyəsini təmin edilməsi dövlətin ali məqsədidir. Bu konstitusiyada sadalanan insan və vətəndaş hüquqları və azadlıqları Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq müqavilələrə uyğun tətbiq edilir. Azərbaycan Respublikasında iqtisadiyyatın inkişafı müxtəlif mülkiyyət növlərinə əsaslanaraq xalqın rifahının yüksəlməsinə xidmət edir. Azərbaycan dövləti bazar münasibətləri əsasında sosial yönümlü iqtisadiyyatın inkişafına şərait yaradır. Azad sahibkarlıq təminat verir. İqtisadi münasibətləri də insarçılığa və haqsızlıq rəqabətinə yol verilmir. İnsan ləyaqətini qorunur və ona hürmət edilir. Hər kəsin doğulduğu andan toxunmazlıq və pozulmaz və ayrılmaz hüquqları və azadlıqları vardır. Hüquqlar və azadlıqlar hər kəsin cəmiyyət və başqa şəxslər qarşısında məsuliyyətini və vəzifələrini də əhatə edir. Hüquqlarından sui-istifadəyə yol verilmir. Bugün Azərbaycan Respublikası Konstitusiyasının qəbul edilməsindən 24 il ötür. Müstəqil Azərbaycan Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə hazırlanmış ilk konstitusiya. 1995-ci il noyabrın 12-sində keçirilmiş ümumi xalq səs vermə yolu ilə qəbul edilib. Dövlətin əsas qanunu 1995-ci il noyabrın 27-sində qüvvəyə minib. 1995-ci ildə qəbul olunmuş Konstitusiya müstəqil Azərbaycanın ilk ümumilikdə isə ölkəmizin tarixində 4-cü konstitusiyadır. Azərbaycan Konstitusiya quruluşuna, tarixi eser devrinə təsadüf edilir. Azərbaycanın ilk konstitusiyası 1921-ci il mayın 19-unda eseri konstitusiyasına uyğunlaşdırılmış, yeni redaksiya isə 1925-ci il martın 14-ündə qəbul olunmuşdu. 1978-ci il aprelin 21-də qəbul edilmiş son konstitusiyada əvvəlki konstitusiyalar kimi eseri konstitusiyasına uyğunlaşdırılmışdı. Konstitusiyanın qəbulu müstəqillik tariximizin ən mühüm hadisələrindən biri olmaqla yanaşı Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövlətçiliyi qarşısında böyük xidmətlərindən biridir. Bu, konstitusiya müstəqil dövlət quruculuğu prosesinin tənzimləyən, demokratik inkişafına təminat yaradan, cəmiyyətin siyasi, sosial, mədəni, iqtisadi sferasında köklü dəyişiklikləri özündə edən, qanunvericiliyin təkmilləşməsində hüquqi baza rolunu oynayan mükəmməl və mütərəqqi sənəd idi. Müstəqil Azərbaycan Respublikası Konstitusiyası ölkəmizdə demokratik, hüquqi, dünyəvi dövlət quruculuğu prosesində hüquqi baza yaratdı və onun inkişafına güclü təkan verdi. Azərbaycan dövlətinin rəmzləri Konstitusiya 23-cü maddəsində göstərilir. Mən burada uşaqlar
Devlet ramzilerimizin hakkında çok geniş malumat vermeyeceğim. Sadece olarak kısaca malumat vermeye çalışacağım. Azerbaycan Respublikası'nın devlet ramzileri, Azerbaycan Respublikası'nın devlet bayrağı, Azerbaycan Respublikası'nın devlet gerbi ve Azerbaycan Respublikası'nın devlet himnidir. Azerbaycan Respublikası'nın devlet bayrağı ikinci defa 1990. yıl noyabrın 17'sinde Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qərarı ilə bərpa edilmiş və Muxtar Respublikanın dövlət bayrağı kimi qəbul edilmişdir. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisi Azərbaycan Respublikası Ali Sovet qarşısında üç rəngli bayrağın Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında vəsait qaldırılmışdır. 1991-ci il fevral ayının 5-də Azərbaycan Respublikası Ali Soveti Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sakinə baxmış və üç rəngli bayrağın Azərbaycan dövlət bayrağı kimi qəbul edilməsi haqqında qərar vermişdi. Azərbaycan Respublikasının dövlət gerbi. Azərbaycan Respublikasının dövlət gerbi 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin dövlət gerbi ilə bağlı məsələləri müzakirə edərək Azərbaycan SSR Ali Soveti qarşısında Azərbaycan dövlət gerbinin hazırlanması üçün yeni müsahibənin elan olunması haqqında müsahibə qaldırılmışdır. Müsahibədə 1991-ci il fevralın 5-də Azərbaycan Respublikası Ali Sovetinin qərarı ilə elan olunmuşdur. 1991-92-ci illər ərzində müsahibəyə dövlət gerbinin onlarla layihəsi təqdim olunmuş. Müzakirələr zamanı 1919-1920-ci illərdə hazırlanmış layihələrdən biri qəbul edilməsi ilə bağlı təkliflər də səsləndirilmişdir. Azərbaycan Respublikasının Ali Soveti 1993-cü il yanvarın 19-da qəbul etdiyi Konstitusiya qanunu ilə 19-cu il 20-ci illərində hazırlanmışdır. Devlet gerbinin layihələrindən biri müəyyən dəyişikliklərlə Azərbaycan Respublikası devlet gerbi kimi təsdiq edilmişdir. Azərbaycan Respublikası devlet gerbi Azərbaycan Respublikası müstəqilliyinin rəmzidir. Devlet gerbi palıd budaqlarında və sümbüllərindən ibarət qövsün üzərində yerləşən şərq qalxanının təsvirindən ibarətdir. Qalxanın üstündə Azərbaycan Respublikasının dövlət bayrağının rəngləri fondunda 8 güşəli ulduz, ulduzun mərkəzində alov təsvir vardır. Dövlət gerbinin qabarıq təsviri Azərbaycan Respublikası Prezidentinin iqamətgahına və xidməti kabinetinə, Azərbaycan Respublikası parlamentinin binasına, İclas salonu və parlament sədrinin xidməti kabinetinə, Azərbaycan Respublikasının bütün məhkəmələrinə, Azərbaycan Respublikasının Konstitusiya məhkəməsinə və Ali Məhkəmənin sədrinin xidməti kabinetinə, Azərbaycan Respublikası qanunvericiliyində nəzərdə tutulmuş hallarda dövlət orqanlarının binalarına, Azərbaycan Respublikasının diplomatik və ticaret nümayəndələrinin konsulluq idarələrinin binalarına vurulur. Azərbaycan Respublikasının dövlət himni Azərbaycan Respublikasının dövlət himni 1992-ci il mayın 27-sində Parlament Azərbaycan Respublikası dövlət himni haqqında qanun qəbul etdi. Qanuna əsasən 1919-cu ildə böyük bəstəkar Üzeyir Hacıbəyovun və şair Əhməd Cavid tərəfindən tərtib edilmiş Azərbaycan marşı
Azərbaycan dövlət himni kimi təsdiq edildi. Bu qaydada himn də deyilir ki, uşaqlar bunları mən oxumaq istəmirəm və demək istəmirəm, çünki hər birimiz bunu bilirik. Dövlət bayramlarının günlərinin hansı günlərdir? Bu günləri də uyğun olaraq Azərbaycan Respublikası Əmək Məcəlləsindən çıxarışdı maddə 105-də. Bayram günləri Azərbaycan Respublikasının bayram günləri aşağıdakılardır. Yeni il bayramı, Qadınlar günü, Faşizm üzərində qələbə günü, Respublika günü, Azərbaycan xalqının milli qurtuluş günü, Azərbaycan Respublikasının silahlı qüvvələr günü və dövlət müstəqilliyi günü, Azərbaycan Respublikasının dövlət bayrağı günü, Konstitusiya günü, Milli Dirçəliş günü, Dünya Azərbaycanları Həmrəlik günü, Novruz bayramı, Qurban bayramı, Ramazan bayramı. Yeni il bayramı, Qurban günü, Faşizm üzərində qələbə günü, Respublika günü, Azərbaycan xalqının milli qurtuluş günü, Azərbaycan Respublikasının silahlı qüvvələr günü, Azərbaycan Respublikasının dövlət bayrağı günü, Dünya Azərbaycanlarının Həmrəlik günü, Novruz bayramı, Qurban bayramı, Ramazan bayram günləri, iş günlərinə günləri hesab edilmiş. Hər kəsin yaşamaq hüququ vardır dövlətə silahlı basqın zamanı. Düşmən əskərlərinin öldürülməsi, məhkəmənin qanunu qüvvəyə minmiş hökmə əsasən ölüm cəzasının tətbiqi və qanunla nəzərdə tutulmuş digər hallar istisna olmaqla hər bir şəxsin yaşamaq hüququna toxunulmazdır. Müstəsna cəza tədbirləri kimi ölüm cəzası tam ləğv edilərkən, yalnız dövlət insan həyatının və sağlamlığının qarşısını xüsusi ağır cinayətlərə görə qanunla müəyyən edilə bilər. Azərbaycan Respublikası ərazisi vahiddir, toxunulmazdır və bölünməzdir. Azərbaycan Respublikasının daxili suları, Xəzər dənizi, Azərbaycan Respublikasına mənsub olan bölməsi, Azərbaycan Respublikası üzərindəki hava məkanları, Azərbaycan Respublikası ərazisinin tərkib hissəsidir. Azərbaycan Respublikası öz ərazisinin heç bir hissəsini heç bir şəkildə kimsəyə vermir, yalnız Azərbaycan Respublikası Milli Məclisinin qərarı ilə Azərbaycanın bütün əhalisi arasında referendum keçirmək yolu ilə və Azərbaycan xalqının iradəsinin əsasında dövlət sərhədlərini dəyişdirilə bilər. Azərbaycan Respublikası başqa dövlətlərə münasibətlərini hamılıqla qəbul edilmiş beynəlxalq hüquq normalarında nəzərdə tutulan prinsiplər əsasında qurur. Azərbaycan dövlətinə qarşı qiyam və ya dövlət çevrilişinə kömək məqsədi ilə alınmış borçlar Azərbaycan Respublikası tərəfindən ödənilik kimi qəbul edilər və ya ödənilə bilməz. Hamı qanun və məhkəmə qarşısında bərabərdir. Kişi ilə qadın eyni hüquq və azadlıqları vardır. Dövlət irqindən, etik məsuliyyətindən, dilindən, dinindən, cinsiyyətindən, mənşəndən, əmlak vəziyyətindən, qulluq mövqeyindən, əqidəsindən siyasi partiyalar, həmkarlar ittifaqına və digər ictimai birlik məsuliyyətindən asılı olmayaraq, hər kəsin hüquq və azadlıqları bərabərliyinə təminat verir. İnsan və vətəndaş hüquqlarına, azadlıqlarına, irqi, etik, dini, dili, cinsi, mənşəyi, əqidəsi, siyasi və sosial mənsubiyyətinə görə məhdudlaşdırmaq qadağandır. Heç kəs bu maddənin 3-cü hissəsində göstərilən əsaslara görə zərrəl vurula bilməz, güzəşlər və imtiyazlar verilə bilməz, yaxud güzəşlərin və imtiyazların verilməsindən imtina oluna bilməz. Hüquq və vəzifələrlə bağlı qərarlar qəbul edən dövlət orqanları və dövlət hakimiyyəti səlahiyyətlərinin daşıyıcıları ilə münasibətlərdə hər kəs bərabər hüquqları təmin edilir. Sağlamlıq imkanlarına məhdud olanlar, onların məhdud imkanlarına görə həyata keçirilməsi çətinləşən
hüquq və vəzifələrdən başqa bu konstitusiyada təsbit olunmuş bütün hüquqlardan istifadə edilir və vəzifələr daşıyır. Mən burada uşaqlar bir sual vermək istəyirəm. Azərbaycan Respublikası konstitusiyasına əsasən Azərbaycan Respublikasının dövlət hakimiyyətinin yeganə mənbəyi kimdir? Azərbaycan xalqıdır. Azərbaycan Respublikası konstitusiyasına əsasən xalq suverenliyi nədir? Sərbəst və müstəqil öz müqəddəratını həll etmək və öz idarə etmə formasını müəyyən etməkdir. Azərbaycan Respublikasının dövlət dili haqqında Azərbaycan Respublikasının qanunu 30 sentyabr 2002-ci il. Bu bizim testlərimizdə bunların hər biri var. Buna görə mən bunları bir daha təkrar sizin diqqətinizə çatdırmaq istəyirəm. Azərbaycan Respublikası Azərbaycan dilinin dövlət dili olaraq işlədilməsinə öz müstəqil dövlətçiliyimizin başlıca əlamətlərindən biri sayılır. Onun tədbiqi, qorunması və inkişaf etdirilməsi qarşısına qalır. Dünya Azərbaycanların Azərbaycan dili ilə bağlı milli, mədəni, özünü ifadə ehtiyaclarının ödənilməsi üçün zəmin yaradır. Bu qanun Azərbaycan Respublikası Konstitusiyasına uyğun olaraq Azərbaycan Respublikasında Azərbaycan dilinin dövlət dili kimi hüquqi statusunu nizamlayır. Bayraq günü 9 noyabr. Bayraq günü ilə bağlı keçirilən aksiyalar və tədbirlər qısa xülasəsi. Müstəqil dövlət quruculuğun sahəsində Azərbaycan Respublikasının iqtisadi, siyasi və sosial sahələrdə əhəmiyyətli dərəcədə dəyişdirilmişdir. Azərbaycan dünyada və regionda özünün layiqli yer tutmuşdur. Demokratik və hüquqi ünvan dövlət olaraq formalaşmışdır. Diqqətinizə görə təşəkkür edirəm. Əgər baxdınızsa, dərsimizə qulaq atdınızsa da çox yaxşı. Hər birinizə təşəkkür edirəm. Mənim gözəl tələbələrim, gözəl qrupam. Bilirsiniz ki, mən sizin hər birinizi çox istəyirəm. Və diqqətinizə görə də təşəkkür edirəm.